Salam, hər vaxtınız xeyir, gözəl SNTV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayım. Hə, izləyicilər, bugün mən elə bir şəxsdən danışmaq istəyirəm ki, Azərbaycanın muskomediyanın təlxəyi Siyavuş Noruz deputatı barəsində. Deyəcəksiniz ki, muskomediya həmin bu qaşqallar barəsində. Deyəcəksiniz ki, axı muskomediyanın işçisi deyil. Elə bu muskomediyanın işçisidir. Muskomediyanın deputatı təlxəyidir. Siyavuş Noruz. Buradan əzləyəcək. Mən deməli, dünən yox, sürən gün. İki gün yenə nasazam. Şəkərim qalxıb deyə. Səhərlər efirə qısa metrajlı videolar verə bilmirəm. Ona görə üzrə hesab edirəm. Deməli, iki gün öncə həmin bu şərəfsiz çıxdı, dedi ki, dostu qardaşı, mən bir-bir videolarla danışacaq. Dostu qardaşı həmin bu, özü kimi alçaq Nəcməddin Sadıqa, o heç kim sübut eləyə bilməz ki, bu cinayətkardır, qatildir, hamısı yalandır. Çıxıb bir nəfər buna sübut eləsin. Deyir, tay-tayını tapar da, Siyavuş Qaşqaldarov. Taqsır səndə döyüm. Valla taqsır səndə döyüm. Taqsır Naxçıvan cəmatındadır. Bir adam ki, 20 il, düz 20 il milli muskomediyanın deputatı olsun ha. Niyə Naxçıvanların hamısı canım qurban? Doğrudan da deyərdim ki, Naxçıvanda çox dəyərli, həddən artıq dəyərli qardaşlar var. Nə qədər şəhidlər verdi, Allah qəni-qəni rəhmət eləsin, onların valideynlərinin qabağında baş əyirik. Nujeli bir demirsiniz ki, bu şərəfsizdən başqa Naxçıvanda adam yoxdur ki. Bilirəm, xanlıqda yaşayırsınız, sözünüzü çıxarda bilmirsiniz, bütün qayda qanunu Vasif Talıbov və oğlanları vəzirləri deyir. Amma belə də yoxdur, ay gözəl Naxçıvanla. Bu şərəfsiz, bu qaşqaldaq, mən bunun adını qəşər qoymuşam da, qaşqaldaq. Buna başqa söz yaraşmır. Bu qaşqalda bütün xalqı doluyub. 20 ildir ortaya bir sual çıxır. Siyavuş, Siyaduduş, üzr istəyirəm izləyicilərdən, Xoruzov. Ortaya bir sual çıxır ki, bu 20 ildə verilən bu sərəncamlardan ikisini qoy burdan desin ki, xalqa tərəf eləyib. Çox demirəm, bu 20 ildə Muskomediyadakı bu deputatlıq eləyib, ikisini xalqa tərəf bir xeyrə, bir bu şərəfsiz bir xalqın xeyrinə tərəf qərar eləyib, eləməyib. Və ancaq özünə, indi də Qaşqaldaq özündən sonra gətirib ora ambusman. Haradan gəldi bu Səbinə Əliyev ambusman? Onun yana kimi tanıyan var idi. Ay İlham Əliyev, ay Mehriban Əliyeva. Deməli, burada genlə keçir də, birinin atası patişah olanda balası patişah olmalıdır, birinin əri deputat olanda arvadı ambusman olmalıdır, birinin atası mı, əmisi mi, dayısı mı nazir olanda yerdə qalan qohuma arabası başqa böyük bir vəzifələrə gedməlidir. Gəl, ağatda oğlan, bir şeyə göstər görüm, hansı bir nazirin, nazirin mi deyim, məmurum mu deyim, qohuma arabasında bir vəzifə adamı yoxdur. Birini göstər, burada bütün bu gündən sonra mən öz adımdan deyirəm, çıxışları dayandıracam. Biri birinin oğlu, biri birinin əmsi, qardaşı, elə bil bunlara yazılıb da bu sualədə, elə bil bunlara, onda bunları niyə tutursuz, ağatlı oğlan? Deməli, bu korrupsiyanın cinayəti, özünüz yaradırsınız. Niyə tutursunuz bunları və bunları niyə gündə bir içəri atırsınız? Bu bir temadır, bunu qoyduq qırağa. Hə, Qaşqaldaq Noruzu, Xoruzu. Deyirsən ki, Nəcməddin Sadıqov özün kimi şərəfsizin biri. Qoy ona sübut eləsinlər də. Bax, bayaq göstərdim, bundan böyük sübut var. İlin günün bu vaxtı Qarabağda, Qarabağda 5 ay döyük. Qarabağda 5 ayda öl müharibə diyanıb, müharibə şəraitində elə hər şey qoyduqlar, heç dinəməyib də, sənə kimi bu qaşqaldaq da təmizdir.
İlin günün bu vaxtı, bu boyda şəhidi olan, bu boyda qarşısı olan və bu boyda dövlətinin həmin müdafiə nazirindəki əskərlərin mi deyim, şəhid ailələrin mi deyim, qazilərin mi deyim, problemləri olan qərargah rəisi Dubayda dincələr. Bax, bu sala qaşqaldaq cavab ver. Bunu qoyduq qırağa. Deyirsən, bu qatil döyür, navodka verməyib, məndən heç nə eləməyib. Özün kimsidir. Deməli, sən bu özün kimsini dalında da belə yanırsan. Hamısını qoyduq qırağa. Qoy olsun belə. Mən bir sual vermək istəyirəm sənə. Mən indi təkcə bir video göstərəcəm. Tək bir video. Bir adamın, qaşqal da, bir adamın nə qədər villası, nə qədər bir adamın varı dövləti və bir adamın nə qədər pulu olar. Mən bunu göstərəcəm sənə, qaşqal da. Xətirə dəyməsən, sənə qaşqal da deyirəm. Özün otur, bax, bu gizli çəkilib mənə çatıb. Muskamiyanın klonu Qaşqaldaq Novruzov bir adamın nə qədər olar? Prosto maraqlıdır. Deməli, hospitalın həyətindən kənarı alıb 3 dənə video tikib. 3 dənə video göstərir, üzr istəməzləsə. 3 dənə yanaşı villa tikib. Buna nə deyirsən, ha? Petul. Baxın o villalara. Hospitalın həyətində bu bir. 2 hospitallar arasında. Bu adam bu hospitaldan xəstədən xahiş eləmişəm çəkin. Sadovan villalarını çəkirəm. Üstünə yanbaya. 3 dənə yanbayan mən xəstədən xahiş elədim. Mən bilirdim ki, o villalar bunundur. Dedim, bunu yuxarıdan mənə göstərin. Bir də baxın. Bir video, bir villa, 2 villa, 2-ci villa. Ziyavuş yox, Qaşqalda Xoruzov, buna nə deyirsən? Bir adam, hospitalın böyründə 3 villa oldu. Yasamal, Hüseyin Cavid prospektində, Şüşəli Bazarın yanında hamı bilir ki, 5 mərtəbəni özəlləşdirdi, oldu. Bu adamın nə qədər malikanası olar, hardandır, adı bir hərbiçinin bu qədər varı dövləti hardandır, hə? Qaşqalda Xoruzov, cavab ver, mən demirəm o... Xəyanətkardır, sən deyənə ya. Amma ondan böyük xəyanət. Elə Polad Əşimovun saldatlarımızın yeni navodka verənlərdən biri budur. Mən demirəm, bu cinayətkardır. Mən demirəm, bu xəyanət sənin sözündən. Bu villalar hardandır? Hələ mən birini göstərdim də. Çünki onu hələn bilmirdilər zaman ki, hospitalı böyrünü özəlləşdirib, halbuki hərbi hospitalın. Və özünə villa tikdirib. Şüşəli Bazarın yanında bilənlər bilir. Hüseyin Cavid prospektində, köhnə Şüşəli Bazar, indi oranda Ziya Məmmədovun qardaşı Erton Məmmədov aldı, o bazar ona məxsusdur. Onun arxasında hərbi hissə, hərbi hissənin böyründə bir qismən torpaq sahəsi özəlləşdirib, orada villa və ev tikdirilib. Bunlar hardan gəlir? Hə, Qaşqalda Xoruzo, Muskamedianın Tərxəy deputatı. Buna nə deyirsən? Ha, qeyrətsiz, ay namussuz. Özünü qoymuşsan klonluğa. Elə düz deyirdi o Bakılı olanlar Twitter, Twitter deyənsən. Sən. Sən Naxçıvanda yenə deyirəm. Mədəni, alicanab, çox qardaşlar var, çox analar, çox bacılar var. Hamısının qamanda başa yerəm. Sən amma sən çay qırağında tuvaletə gedib dalını çay daşı ilə, su ilə da yumamsana, üzr istəyirəm bütün buradakı izləyicilərdən. Çay daşı ilə silənlərdən olmuşsan, indi gəlib etikadan, estetikadan aristokrat olmuşsan.
Sen şerefsiz, sen begeyret, sen binamus. Pandemiya dövrü cemaatı aparıb. 3 sefer bir yerde olanda maskası olanda cərimənilər. Sən arvadınla özün kimi bunda Ramiz Mehdivin nəvəsinin toyunda oynuyordun. Səndən deputat olar, ha, qaşqal da. Sən şərəfsiz. Mən göstərəcəm. Belə xalqı sevənsənsə, ay gözü ilə görən, mən sənə gözü ilə görən deməyə ixtiyarım var. Sən əgər belə xalq deputatsan, dünənləri şəhidin oğlunun polis şəklini sındırır, vurur yerə. Niyə susursan bu da şəhidin şəkli, atası da haber edir polisdən. İzləyicilər, indi Siyavuş Qaşqaldaq Xoruzov çıx da Nəcməddin Sadıqova zəhşət edirsən. Konçinli şərəfsiz. Çıx zəhşət elə də, niyə eləmirsən? Niyə eləmirsən ki, itkinin, üzr istəyirəm, itkinin düşmüşün valideyninə qarşı, şəhidin valideyninə qarşı belə hörmətsizlik olur? Niyə danışmırsan, hə? O uğraş, ay binamız. Sən danışmarsan, sən ancaq gedib özün kimi bir şərəfsiz Ramiz Mehdiyevin nəvəsinin toyunda pandemiya dövrü qolu açıb oynaya bilərsən. Çıx da çıx, abraşat elə, deputat da ölsən, ay uğraş, Nəcməddini zaşat eləyincə çıx zaşat elə də. Lan, sən bunu niyə belə təhqir eləyirsən itkinin düşəni? Neyir atası da balasını axtarır da? Uğraş, sənin oğlun gedəydi, sənin bacın oğlu gedəydi, sənin qardaşın oğlu gedəydi, hamısını gizlətdin. Pidaras köpbəy oğlu. Dağıtdız Bakını siz, uğraşlar, eləcə də Azərbaycanı. Niyə eləmirsən? Niyə görə sən uğraş, sən beqeyrət? Niyə görə sən, ikincini bir göstərəcəm, şəhidin övladına belə hörmətsizlik edirlər? Niyə bunlardan danışmırsan? Ay uğraş, ay beqeyrət. Sıx danış da bu polis zorakılığından. Hə? Niyə danışmırsan? Uğraş, şərəfsiz. Mən arvadı söymürəm, qadındır. 100 dənə söz deyirlər, gör, neynir, neynəmir. Mən nə bilim, Milli Məclisin tuvaletində. Özü bilər, mən qadınla danışmıram. Özü bilər, neynir, özü bilər, öz şiri. Sən bir qeyrət, Nəcməddini zaşət edirsən, şərəfsiz. Sən Naxçıvan xalqına ləkəsən, sən gözü ilə görən bir qeyrət köpbəy oğlu, bəsli klonluq elədir. 20 il deputat olmaz. Əlbəttə ki, 20 il deputat olan